Dağboy rayonunda qonşular arasında başlayan mübahisə 23 yaşlı gəncin qətlə yetirilməsi ilə nəticələnib. Hadisə rayonun Nizami kəndində yerləşən çayxanada baş verib. 23 yaşlı kənd sakini Həsən Həsənov kəndin mərkəzində işlətdiyi çayxanada həm yerlisi 35 yaşlı Rəşad Babayevlə mübahisə edib. Bu zaman Rəşad Babayev üstündə gəzdirdiyi bıçaqla Həsən Həsənova ürək nahiyəsindən zərbə endirib. Yaralı dərhal Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq 23 yaşlı gəncin həyatını xilas etmək mümkün olmayıb. Goranboy rayon polis şöbəsinin və rayon prokurorluğunun keçirdiyi əməliyyat axtarışları nəticəsində cinayəti törədən Rəşad Babayev saxlanılıb. Xatırladaq ki, Rəşad Babayev əvvəllərdə məhkumluq həyatı yaşayıb. Faktla bağlı Goranboy rayon prokurorluğunda cinayət işi başlanıb. Jalə Bayramlı, İlham Məmmədzadə, Səs TV, Goranboy.